Səhərin dumanlı saatları. Ağacların arasından zəif günəş işığı süzülür. Uzaqda bir silüet görünür. Başının üstündə möhtəşəm buynuzları olan bir heyvan gözə çarpır. O səssizcə irəliləyir. Təbiətin nəfəsi ilə ahəng içindədir. Min illər öncə Avropanın və Asiyanın meşəlik və çəmənlik bölgələrində başında möhtəşəm buynuzları ilə bir canlı dolaşırdı. Zərif hərəkətlərinə baxmayaraq, o təbiətin möhtəşəmliyinin bir simvolu idi. Bu növün ilk əcdadları təxminən 400 min il əvvəl ortaya çıxdı və son buz dövrü boyu geniş ərazilərdə yaşadı. Onları daha çox İrland maralı kimi tanıyırlar. Çünki ilk qalıqları məhz İrlandiyada tapılıb. Amma əslində onların arealı Qərbi Avropadan tutmuş Qərbi Sibirin çay düzənliklərinə qədər uzanırdı. Megalokeyroslar ot yeyən canlılar idilər. Açıq çəmənliklərdə, meşə kənarlarında yaşayaraq, əsasən otlar və aşağı boylu bitkilərlə qidalanırdılar. Erkək fərdlərin ən diqqət çəkən xüsusiyyəti 3,5 metrə çatan, genişlikcə 4 metrdən çox ola bilən palmad, yəni yarpaqvari buynuzları idi. Dişi fərdlərdə isə bu buynuzlar ümumiyyətlə olmurdu və ya olduqca kiçik, bəzən isə tamamilə itmiş formada idi. Dişilər daha çox zərif bədən quruluşuna sahib idi və sürünün içində daha çox qoruyucu davranış nümayiş etdirirdilər. Onlar qışın sərt dövrlərində ağac qabıqları və sərt bitkilərlə, yayda isə bol ot və çiçəklərlə qidalanırdılar. Bu qədər böyük buynuzlara baxmayaraq, erkək fərdlər döyüşdən daha çox nümayiş məqsədi ilə onlardan istifadə edirdilər. Digər erkəklərlə rəqabət və dişilərin diqqətini cəlb etmək üçün. İbtidai insanlar bu canlıları müşahidə edir və onları ovlayırdılar. Onların təsvirləri bir çox mağara rəsmlərində əbədiləşdirildi. Megalokeyros'un heykəlvari buynuzları qədim insanların təxəyyülündə bu canlıya qarşı müqəddəs və fövqəl simvolik mənalar da yükləmiş ola bilər. Təqribən 7000 il əvvəl Holosen dövrünün əvvəllərində bu növ tamamilə yox oldu. İqlimin dəyişməsi ilə meşəlik ərazilər sıxlaşdı, açıq çəmənliklər azaldı. Bu isə onların əsas yaşayış mühitini daraltdı. Həmçinin iri buynuzları sıx meşələrdə hərəkəti çətinləşdirirdi. İnsanların təzyiqi və qida rəqabəti də bu yox olma prosesini sürətləndirdi. Bu gün Megalokeyros gigantusun minlərlə sümük və buynuz qalıqları Avropanın və Asiyanın müxtəlif bölgələrində tapılıb. Bəzi buynuzlar elə yaxşı vəziyyətdədir ki, hələ də sərgi salonlarında tamaşaçıları heyran edir. Paleontoloqlar bu heyvanın skeletindən və buynuzlarının formasından onların gücü, davranış tərzi və hətta cütləşmə mövsümündəki strategiyalarını da təxmin edə bilirlər. Bu nəhəng marallar artıq yaşamasa da, onların izi qədim insanların sənətində, müasir alimlərin tədqiqatlarında və meşələrin susqun tarixində yaşayır. Onlar bizə təbiətin tarazlığını və insanla təbiət arasında incə sərhədi xatırladır. Əgər bu sərhədi yenidən aşsaq, növbəti yox olanlar bəlkə də biz ola bilərik. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa başqa videolarda görüşərik.